Azərbaycanda xüsusi karantin rejiminin müddəti daha 2 ay uzadılıb. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah qərar imzalayıb. Operativ qərargahın imzaladığı qərara görə ölkə ərazisində xüsusi karantin rejiminin müddəti 2022-ci il 1 noyabr saat 06:00-a qədər uzadılıb. Məlumatı Nazirlər Kabineti yanında operativ qərargahdan kanalımıza təsdiqləyiblər. Məlumat üçün onu da xatırladaq ki, keçən dəfə operativ qərargah Azərbaycanda xüsusi karantin rejimini sentyabr ayının 1-ə qədər uzatmışdı.